Hicretin 38. ilində Abdurrahman ibn Mülcem Ali ibn Abi Talib öldürür. Abdurrahman ibn Mülcem də Müslüman idi. Ömər ibn Xattabın vaxtında Müslüm valisi xahiş edir ki, Ömər ibn Xattabdan ki, mənə bir qari göndər. Burada cəmatı öyrətsin. Ömər ibn Xattab deyir ki, Mədinə ən yaxşı qarilərindən birini sənə göndərəm. Abdurrahman ibn Mülcəmi. Hələ yəni, azmamışdı. Gedir Misri orada xarab olur. Qoşulur. Hələ məclislərdə oturur. Fikirləri değişir. Görün, elə değişir ki, gəlir Əli ibn Əbi Talib öldürür. Sübh namazına çıxan yerdə. Və sonra bunu öldürmək istəyirlər, başını kəssinlər. Bu deyir ki, mənə yavaş-yavaş öldürün. Birinci əlimi kəsin, sonra ayağımı və s. Hətta görüm ki, Allah yolunda mənim əlim ayrılır bədəmdən ki, böyük bir dənə kafir öldürmüşəm. Ləzzət alım ondan. Yəni, görün, insan necə değişir. Hətta bəzi xavaricilərin qabağda gedənləri onu mədh eləyirlər. Hətta şeir yazıblar ondan. O da İmran İbni Əbi, İmran İbni Taha, Hattam. İmran İbni Hattam. Bu birinci elm əhli idi, əhl-i sünnə vəl cəma idi. Bir qız işləyir xavariclərdən, gözəl olur. Buna deyirlər ki, alma, sənə təhsil edəcək. Deyir ki, hə, mən ona təhsil edənəm. Alır onu, gedir xavaric olur. Qoşullu olara. Və nəticədə hətta şeir yazır, Əbdurrahman İbn-i Mülcəmi tərifləyir o şeirdə. Yəni, belə insan, belə şeylər eşidəndə insan gereği ehtiyatlı ola, qorxa Allahdan, bidətdən çəkinə, artıq şeylərdən çəkinə, bir fikir olanda baxma lazımdır. Mənim bu fikrim düzdür, yoxsa yox. Kimdən soruşma lazımdır, bilənlərdən, alimlərdən. Alimlərdən yox, bir dənə söz yox. Bir deyir ki, biz alimlərdən soruşuruz. Özü də ölülərdən yox, dirilərdən deyinə. Bu haradan gəldi? Bu haradan gəldi? Deyir ki, yox, biz soruşduq, belə dedi. Bir sən bir soruşardın dəqiq təfsilatına. Biri var ümumi, biri var təfsilat. Ona görə fikir verirsiniz, bir də təhlilə, onlar təfsilata gedmir. Onlar təfsilatı varmır.